Bu namız bildik ki, Azərbaycanda WhatsApp-ın zəng funksiyası işləmir. Nəyə görə? Ona görə ki, operatorlar cəmaatı məcbur edir ki, gedib kontrol alsınlar. O da bizə sərf eləmir. Ondan ötürü nə qarmaq lazımdır? Play Market-ə giririk, megabaytla danışmaq üçün, WhatsApp-dan zəng eləmək üçün. Play Market-dən VPN yazırıq, VPN. Bunlardan hansını istəsəz yazmaq olar. Mən bunu yazmışam, Bezplatni VPN proxy. Bir də burada belə başqası var. Bu da yaxşı. CyberGhost. Heç nə, bunu açırıq. Hamısının funksiyası eynidir də, yəni fərqi yoxdur. VPN yazın Play Market-də, istədiyinizi yazıb yoxlaya bilərsiniz. Megabaytla zəng eləmək mümkündür. Özüm yoxlamışam, megabaytla zəng gedir. Kontrol olmadı, eləmədi, zəng etsən. Heç nə, burada deyil, bu knopkanı basırıq və salın. Yerimizi dəyişdi, başqa ölkəyə dəyişir. Fikir verirsiniz, OK basırıq. So, biz ücret dəyişdik, başqa ölkə dəyişdik. Və salam, haradayıq? Rumuniya, güya biz Rumuniyadayıq. So, WhatsApp-a girdik qəşək. WhatsApp-dan zəng edirik dostumuza. Megabaytla da, yəni 100% deyir. Aç görə. Əsiyyət faydını yenə getdi, adını da verək. Əsiyyət.